Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkdim edirik. Xırdalan şəhərində Prospekt yolunun kənarında qazlı qıpçalı bir binadayıq. Orijinal 3 otaqlı bir mənzil təqdim edirik. Girişdə sağda belə bir sanitar qovşaq var. Burada belə bir yataq otağı var. ...16 mərtəbəli binanın 8-ci mərtəbəsindəyik. Burada bir başqa yataq otağıdır. Burada belə bir qonaq otağı var. Bina tam yaşayışlı bir binadır və... Qazlı, qıpçalı bir binadır. Bu da belə bir mətbəxi var. Burada da belə bir balkonu var. Mənzilin qiyməti 104 bin manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugün bu qədər. Sağ olun.